Bir daha hər kəsə salam. Bugün keçirilmiş buraxılış imtahanının mətn suallarının izahına baxacağam. Mətni oxumayacağam. Mətni oxumaq istəyən varsa videonu dayandırıb oxuya bilər. 37. Mətndə nöqtələrin yerinə hansı ifadə artırılsa məzmuna və eyazın xarakterinə uyğun olar? Deməli, bizim nöqtələrimiz buradadır. Sultanım, siz digər sərkərdələrə tapşırıq verər-verməz, ona görə də gedib bütün lazım olan məlumatları öyrəndim. Başqa sərkərdələrinizin işə yaramayacağını anladım, xeyr. Nə ilə maraqlanacağını təxmin etdim, bəli. Cavabımız olacaq burada B variantı. Digər variantlarda baxsam, sizin tapşırığınızı xatırladım, xeyr. Orada tapşırıq verilməmişdi öncədən. Marağımı ört-basdır elədim, xeyr. Sərkərdələrin sizə şikayətlərini xatırladım, xeyr. Daha sonra 38-ci sual. Fikirlərdən biri mətnin giriş hissəsinə aid plan bəndi ola bilməz. Deməli, bizim giriş hissəmiz bu hissədir. Sultan Mahmudun yaz adı dərrakəri dürüst bir sərkərdəsi vardı. Onun xətrini çox istəyər, bütün sərkərdələrindən daha artıq ona haqq ödəyərdim. Eyazın başqa sərkərdələrdən üstün tutulması, yəni bu ola bilər, çünki orada verilib. Sultan Mahmudun sevimli sərkərdəsi ola bilər. Eyaza digərlərinin daha artıq haqq ödənməsi o da var. Eyazın gözəl keyfiyyətlərə malik olması ola bilər. Eyazın başqalarından fərqli xüsusiyyətləri, bəli, bu ola bilməz. Çünki orada Eyazın başqalarından fərqləndirən xüsusiyyətləri verilməyib. Düzdür, orada verilib, yəni dərrakəli, dürüst bir sərkərdəsi var idi. Ancaq bu onu digərlərinə fərqləndirən xüsusiyyət olduğu ilə bağlı bir fakt verilməyib. Ona görə də cavabımız olacaq burada Y variantı. Daha sonra 39. Mətnin tərkib hissələrlə bağlı doğru fikri müəyyən edin. Sonluqda mətndən çıxan nəticəni ifadə edən deyim verilib. Xeyr, son hissədə deyim yoxdur, ona görə A deyil. Sultanın Eyaza münasibəti yalnız əsas və nəticə hissədə özünü göstərir. Xeyr, giriş hissədə də var bu haqda. B də deyil. C-yə baxaq. Sultan Mahmudun ədalətsiz olduğu nəticə hissədə verilir. Xeyr. D variantı. Giriş hissədə əsas obrazın xarakterlə bağlı qənaətə gəlmək mümkündür. Bəli. Xarakterlə bağlı qənaətə gəlmək mümkündür. Çünki ilk abzasda o haqda verilir ki, yəni dərrakəli və dürüst bir sərkərdəsi var idi. Hamı onu çox istəyir. Bütün sərkərdələr daha artıq ona deməli haqq ödəyirdi. Ona görə cavabımız olacaq burada D variantı. Tərkib hissələrin ardıcılığı pozulub, xeyr. 40. Mətnə görə Eyazı başqa sərkərdələrdən fərqləndirən xüsusiyyətdir. Burada cavabımız olacaq B variantı, yəni fərasət, yəni bacarıqlı insan olduğuna görə, yəni işi hər tərəfli şəkildə gördüyünə görə o fərasətli biri idi. 41. Üzərində rəqəm yazılmış ifadələrlə bağlı doğru fikirləri müəyyən edin. Deməli, üzərində rəqəm yazılmış sözlərimiz hardadır bizim? Bir buradadır, hünər, Eyazın hünəri. Bir var burada hörmətlə. Gəlin hələ ki bunlara baxaq. Deyir ki, Eyazın hansı hünəri var ki, siz ona 30 nəfərin maaşı qədər haqq ödəyirsiniz. Deməli, mərifəti sözü ilə əvəz etsə kontekstə daha uyğun olar. Xeyr, yəni bir yanlışdır. O cəhətdən C və Y-ni çıxıram. 2 dənə deyir. Deyir, Eyaz hörmətlə təzim edərək danışmağa başlayır. Ehtiramla məcazi mənalı qarşılıqdır. Xeyr, yəni 2 yanlışdır. Ona görə D də olmayacaq. Üçüncüyə baxaq. Üçüncüdə deyir ki, bəli, gedib bütün məlumatları öyrəndim deyir. Bəli, deyir ki, burada isə deyir ki, peşə öyrənmək ifadəsindəki mətndəki mənasında işlədilmişdir. Xeyr, yəni burada mətndə öyrənmək sözü, yəni məlumat toplamaq anlamındadır. Amma burada isə peşə öyrənmək, yəni bir peşəyə yiyələnmək anlamındadır. Ona görə də yəni 3 də yanlışdır. Bu baxımdan bizim cavabımız olacaq A variantı. Baxaq 4-ə 5-ə. Sərkərdələr bütün bunları ağzı açıla qalmış şəkildə dinləyirdilər. Yəni bu təəccüblənməkdir. Yəni deməli 4 olacaq, heyrətlənmək mənasındadır. 5-də isə deyir ki, padşah sərkərdələrinə doğru üzünü çevirib deyir. Yəni onlara tərəf dönüb deyir. Yəni o mənada verilir. Burada deyir ki, üz döndərmək frazeoloji birləşməsilə əvəz edilə bilməz. Bəli. Yəni bu sadəcə olaraq ona tərəf çevrilməkdir. Yəni amma frazeoloji birləşmə olan üz döndərmək, yəni üzünü döndərmək onunla, yəni artıq ondan danışmamaq, ondan üz çevirmək mənasında olur. Ona görə cavabımız olacaq 4 və 5. 42-ci sual. Mətnə əsasən cədvəldəki doğru fikirləri müəyyən edin. Mətndəki problem. Eyazın davranışı xeyr, Eyazın davranışı problem deyildi. O cəhətdən A, C və D gedir. 2-yə baxaq. Sərkərdələrin narazılığı bəli, 2-ni götürəcəm. O cəhətdən cavabımız olacaq bizdə burada B variantı. Deməli, problemin həllinin tapmasına səbəb olan isə Sultanın Eyazın zəhmətinin qiymətləndirməsi xeyr, bu yəni problemin həlli deyil. Sultanın sərkərdələrinə tapşırıq verməsi bəli, bundan həll olunur. Bir də Eyazın bacarığı bəli. 2, 4 və 5. 43. Mətndən tünd qara hərflərlə verilmiş fikirləri hansı deyimlə qüvvətləndirmək olar? Tünd qara hərflə verilmiş isə, deməli, indi Eyaza niyə 30 nəfərin əmək haqqına bərabər ödəniş verdiyimi anladınızmı? Görürsünüz, bu belə onun bacarığı qarşılığında azdır. Hər əsrin bir Koroğlusu var, yox, əlaqəsiz. Hər kəsə öz adəti xoş gələr, xeyr. Hər şeyin təzəsi dostun könləsi, xeyr. Hər kəs öz əməlini meyvəsindədir. Bəli, cavabımız olacaq burada D variantı. Yəni kimin əməli nədirsə ona uyğun olaraq, yəni maaş ödəyirəm mənasında ifadə oluna bilər. Bir də hər kişi gücünə görə yük daşıyar, xeyr. Yəni bu da orada yəni bir yük daşımaq söhbəti yox idi. 44.
mətndəki əsas fikrə uyğundur. İşi iş bilənə tapşırarlar. Bəli, bir götürəcəyik. Çünki orada Eyaz hər tərəfli iş gördüyünə görə, yəni ən sonda ona tapşırır işi. Yəni hətta Eyazın özü gedir əvvəlcədən məlumat toplayır. Biri götürəcəm. Ziyanın yarısından qayıtmaq faydalıdır. Xeyr, burada ziyanla bağlı heç bir şey yoxdur. 3-ü götürəcəyik birdən. Çörəyi ver çörəkçiyə, birində üstəlik. Yəni bu o deməkdir ki, yəni çörəyi, yəni maaşı, yəni pulu layiq olan insana vermək lazımdır. Hələ artıqlaması ilə də vermək lazımdır. Yəni o mənada istifadə olunur. 1-3 cavabımız olacaq burada A variantı. 4-dəki böyük işləri vəd vermədən gör, yəni o mətnlə əlaqəsi yoxdur. 45. Sultan Mahmud obrazına aid 2 xarakteri xüsusiyyət yazın. Yaza bilərsiniz ki, aqil insan idi. Aqil nə deməkdir? Yəni dünya görmüş. Dünya görmüş yaza bilərsiniz. Aqil yaza bilərsiniz, müdrik yaza bilərsiniz, ağıllı yaza bilərsiniz, bacarıqlı yaza bilərsiniz, ədalətli yaza bilərsiniz, mərhəmətli yaza bilərsiniz, vicdanlı yaza bilərsiniz və s. 46-cı sual isə cədvəldə, yəni cavab kartına verildiyinə görə dəqiq bilmirəm burada sual nədən ibarət olub. Yəni bununla bağlı olaraq rəylərdə bildirə bilərsiniz. Bu videoluq bu qədər. Digər mətni də paylaşacağım bu videodan sonra. Videonu bura qədər izlədiyiniz üçün təşəkkür edirəm.